YouTube kanalımıza abone olun. Azərbaycanda noyabrın 13-də gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Bakıda gecə 6-8 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq.